2600 manata qardaşlar. 06 satışdadır. 83-cü il texpasportla kosmetika ehtiyacı. 1500 manat ödənişlə 4 gözümüz satışdadır qardaşlar. 98-ci il elektron korobka, lazer açar, kondisioneri işlək, 4 şüşə podyomnik, belə bir 4 gözümüz. 2 motor avtomat sənədləri qaydasında kimə maraqlı olsa əlaqə saxlasın, ödəniş cədvəlində məlumat verim. 2 motor 98-ci il. Əlaqə saxlayın, danışıq. 2500 manata qardaşlar 190-mız satışa gəlib, cüzi kosmetik nöqsanları var, kuzası əla vəziyyətdədir. Motor, korobka, xadavoy əla, salon səliqəli vəziyyətdə. Kimə belə bir 190 maraqlıdır, əlaqə saxlaya bilər. Təcili satılır, barteri yoxdur, nağdı pula satılır 2500 manata. 900 manat ödəniş elə apar maşının var, nağdı qiymətə qardaş. 2900 manata dizel 190. 90-cı il 2 motor dizel mexanikadır. 07 var, 2006 enjektor, ideal vəziyyətdə motor, korobka, xadavoy, most 4300 manata. 31-im 2006 əla vəziyyətdə 5600 manatadır. CDI çəşkan var 2002, CDI 4 gözüm var. Əlaqə saxlayın, alver eləyək. 8-ci ilin Charlotte çeşkası sənədləri qaydasında, kosmetika ehtiyacı yox. 4 dənə altında pakovka, təzə təkər, kondisioner, buz. Birka sənədləri hamısı qaydasında. Kimə belə bir çeşka maraqlıdır, lazer açar, elektron korobka, kondisioner işlək. 7900 manata. Barter təkliflərinizi yaza bilərsiniz. Real alıcı əlaqə saxlasın, danışaq. 3300 manata qardaşlar 190-mız satışdadır. Kuza zavod. Sənədlər qaydasında, altında belə sadə diski təkərlərlə avtomat korobkada, motorda, mostda problem yox, sənədləri qaydasında. 3300 manat nağdı. 1.8 benzin avtomat texpasport 90 real alıcı var. Əlaqə saxlasın, gəlsin, yerində alver eləyək. Barter təkliflərinizi yaza bilərsiniz. 2003-cü ilin belə bir C klası qardaşlar satılır təcili. Motor, korobka, xadavoy əla vəziyyətdə, 4 dənə təzə altında pakovka, lassa təkər, sənədləri qaydasında 2003-cü il Kuzada zavoddur, demək olar ki, udarı vuruğu yox, sənədləri qaydasında. 2.2 CDI 2003-cü il 8500 manata barteri də var. Real alıcı olsa əlaqə saxlasın, danışaq. 3200 manata qardaşlar 2000-ci il 06-mız korobka 5, motor 06, mostda səs yox. Sənədlər qaydasında, kosmetika normal vəziyyətdə, salon səliqəli. Kimə maraqlı olsa əlaqə saxlaya bilər. 3200 manata yerində də endirim olunur. Nivamız satışdadır qardaşlar 3000 manata. Nivamız satışda, razdatka işlək, sənədləri qaydasında, kosmetika ehtiyacı yox. Kimə maraqlı olsa əlaqə saxlaya bilər 3000 manata. 2009-cu il ay 30 Opel qiymətinə təqdim edirəm dostlar, ay 30-u sizə. Mexanika, özdəki 1.4 benzin ideal vəziyyətdədir. Motor, korobka, xadavoyu, kuzası şəxsi istifadədə olan maşındır. Kimə maraqlı olsa əlaqə saxlaya bilər. Altında 4 dənə təzə lassa təkəri var maşınımızın. Kondisioneri işləkdir, sənədləri də qaydasında. 11900 manata. Kimə maraqlı olsa əlaqə saxlasın, danışaq. Monitoru işləkdir. Korobkada problem yox. 4 şüşə podyum işlək. Kondisioner buz kimi vurur. Şiddet kolunda problem yox. Şiddet cırıq partlaq yox. Qapı abifkaları səliqəli, zavod üstündə olandır. Kuza ulduzları üstündə, stoykaları əla vəziyyətdədir. 1.8 avtomat 96 nömrə də üstündə verilir. 10 TT 521 addı elində satıla bilər. Kimə maraqlı olsa əlaqə saxlasın 6900 manata. 96-cı il 1.8 avtomat, kondisioner işlək, sənədləri qaydasında, kuza detalları özünün, stoyka birkaları, ulduzları hamısı yerində. 4 şüşə podyomnik, kondisioner işləyir, mostda səs yox, farsajına kimi açır. Bagaj birkasına kimi yerindədir. Kimə maraqlı olsa əlaqə saxlasın, danışaq. 2-3 sadə 111 motorla 98-ci il kondisionerli, lüklu əla vəziyyətdə 4 gözümüz satışa gəlib qardaşlar. Kosmetika ehtiyacı yox. Salon səliqəli vəziyyətdə, şitdə cırıq partlaq yox, elektron korobka, lazer açar, kondisioner lük işlək. Real alıcı olsa əlaqə saxlasın. Sadə 111 motorla bu günə heç bir xərc tələb eləmir. 9900 manata real alan əlaqə saxlasın, danışaq. 3500 manata arkadaşlar. Nolomumuz satışdadır. Kosmetikaya ehtiyacı yox. Altında təkər xadavoy, naklatka əla vəziyyətdə, sənədlər qaydasında, salon səliqəli. Nağdı 3500 manata. Barter təkliflərinizi yaza bilərsiniz. Kimə maraqlı olsa əlaqə saxlaya bilər. 3500 manata nağdı. Real alıcı əlaqə saxlasın, danışaq. 3000 manata arkadaşlar 07'miz satışa gəlib, sənədləri qaydasında, motor 06 bez nomer qeydiyyatlı, təkərlər 80-90%, salon səliqəli vəziyyətdə. Kimə maraqlı olsa əlaqə saxlasın. Maşınımıza barter də var. Udar vuruq yox, sənədləri qaydasında, 92 texpasportla. 3000 manata real alan əlaqə saxlasın, danışıq. 2000 manata, 3000 manata maşınlar verim nağdısına, sür apar. Böyükdən kiçiyə hər birinizin Qurban Bayramınız mübarək olsun. Sağlam candan ömür yaşayasınız. 06 2000 manat, Nivam 3000 manat, 06 4000 manat, 07 2007 5000 manat, 98 çeşkan var 7900 manat. Maşınlarımızın barteri var. Real alıcılar olsa əlaqə saxlasın, ətraflı məlumat verim, danışaq. Nömrə üstündə qalacaq. 06-mız satılır qardaşlar. Kosmetikaya ehtiyacı yox. Motor, korobka, xadovoy əla vəziyyətdə, sənədlər qaydasında. Nağdı pula satılır. Barteri yoxdur. Əla vəziyyətdədir. Sənədlər qaydasında 3700 manata. 3000 manata Nivan var. 3000 manata.